Test. So, uşaqlar bir dənə zəhmət olmasa salamdan falandan nəsə deyin, görüm səsiniz gəlirmi? Salam müəllim. Salam müəllim. Super, super, super. So. Hər şey ayarladı. Biz buradayıq. Və başlamışıq. Bircə dəqiqə biz burada. Video ilə bağlı, video ilə bağlı bir problemimiz yoxdur. General'da nə deyir? Deyir ki, Google user dislocks limit. Aha. Captionlardakı ingilis dilindədir. Okay, so. Tak, neçə nəfər olduq? Bir baxaq, 17 nəfər. Azıq. Çox azıq uşaqlar. Hələ ki. 2 dəqiqəmiz var. Bu 2 dəqiqə ərzində yəqin ki. Məlim, 10 nəfər də bizdən başqa var. Təbii ki, təbii salam, ki. Salam, Məli. Salam, salam. Təbii ki, yəni o çox olacaqlar. Hələ bu say artacaq. İndi başda belə başlayır. Amma təbii ki, heç kimin axıra qədər səbri çatmır da ki, aylar boyu davam edən bu dərsi sona qədər dinləsin. İndi görək kim harda buraxıb gedəcək bizi. Onu zamanla görəcəyik biz. Admit. Belə, burada bizim deməli 6-cı sinifdən olan yeni tazə beyinlərimiz var. Düzmü? 6-cı sinflərimiz. Əllərinizi qaldıra bilərsiniz uşaqlar? Bir-bir sizi görüm kimsiz? Aha. Əla, xeyli var imişlər ki, maşallah, maşallah. Aha, uşaqlar deməli sizlə inşallah ki dərs prosesində tanış olacaq. Yəni ki suallara cavab verdikcə, müzakirə etdikcə bir-birimizi tanıyacaq. Sadəcə bura niyə yığışmışıq? Bunu başdan deyək. Deməli, kimya başdan başlayır burada. Və mənim də məqsədim odur ki, siz də bu qatardan geriyə qalmayasınız. Buradan müəyyən qədər öyrənəsiniz. Əgər kimyanı sevsəniz, ki desəniz ki, hə, kimya əladır, mən kimya üzrə olimpiyadaya getmək istəyirəm növbəti ildə mütləq. O zaman özünüz bilirsiniz ki, yəni yay tətili başlayanda, yəni iyun ayından sonra sizin xüsusi olimpiyada qrupunuzda olacaq. O heç, o öz yerində. Amma sadəcə indi sizi yormamaq üçün, sizi yormamaq üçün mən belə ümumi bir qrupa əlavə elədim ki, hələlik tanış olun. Müəyyən qədər müzakirələrdə iştirak edin, öyrənin, sualları verin. Salam, xoş gəldin. Əgər bəyənsəniz, sevsəniz ki, desəniz ki, bəli, kimya mənlikdir, o zaman da siz də bizim digər olimpiyadaçılarımız kimi olimpiyada qruplarında iştirak edib səsinizi daha yuxarılardan eşidirə bilərsiniz. Belə, bir şey deyim, tapşırıqlarıma qarşı diqqətli olun. Çünki burada belədir ki, heç kim sizi gündəlik tapşırığa görə mühakimə eləmir uşaqlar. Yəni, bu hamınıza aiddir. Misal üçün, bugün mən tapşırıq verdim, bunu kimsə yerinə yetirmədi deyə heç kim, heç kimə heç nə demir. Amma axırda o özünü aldadanlar, gedirlər imtihanda zəif nəticə yığırlar. Həm müəllimlərinin başını aşağı edirlər, həm də valideynlərinin. Ona görə məsuliyyətli olaq. Alo. Bəli. Axşamınız xeyir. Hə, düzdür. Siz bir dənə mənə WhatsApp-dan mesaj atmışdınızmı qabağa düşsün deyə? Nömrənizin axırı neçə idi? 0384. Bir dənə baxıram 0384-ə. 0384. Tapdım. 0384-ü tapdım. Fayllarını da götürürəm. Bir dəqiqə, bu 1. Bu da 2. So, götürdüm ikisini də, narahat olmayın. Götürdüm, məndədilər. Oldu mənim. Buyurun, siz sağ olun. Təşəkkürlər. Yox, hələ təşəkkürə görə tələsməyin. İnşallah sertifikat verəndə orada bir də görüşəcək. Narahat olmayın. Oldu, sağ olun. Təşəkkür edirəm, sağ olun. Hə. Aha. Və salam. Belə, uşaqlar, gəlin, onda ilk öncə sinif sorğusunu mən bir atım bura. Sinif sorğusunu keçirək, görək kimlər hardan qoşulublar bizə.
Oradan bir dənə deməli present deyirəm. Salam. Hoş gördük. Sinif sorğusunu yerinə yetirə-yetirə də mən ümumi gedişatla bağlı məlumat verərəm. Mən qoy sinif sorğumuz açılsın. Linki kopyaladım və buradan chat bölməsindən sizə göndərirəm. Bir dəqiqə chat bölməmizi tapaq. Buyurun, ilk öncə sinifləri müəyyənləşdirək. Yeni qatılanlar üçün bu Mentimeter bir balaca problem ola bilər, amma problemli bir şey deyil. Deməli, mən sizə linklər atıram. Siz də həmin linklərə daxil olursunuz. Orada suallar çıxır, siz də onları cavablandırırsınız. Yəni, bu qədər asandır. Misal üçün, artıq bir nəfər cavablandırdı. Biz də burada ekranda ümumi nəticəni izləyirik. Yəni, sizin verdiyiniz cavablar əsasında yaranan ümumi mənzərəni. Yetdilərin komandası genişlənir. Xeyli yetdinin sinifimiz var. Bəli. Aha, altılar da buradadır. Səkizlər meydanda tək qalıb. Dokuzlar da. Kodu deyərdiniz də Mentimetrdəki. Kodu da deyirəm. 45, 78, 18, 63. Ekranda görünür özdə. Yuxarı bax. Mən də oradan çıx. Necə? Mənə link gəlmədi. Link bura gəlib. Yəni, bu proqramın chat bölməsinə bax, ora gəlib. Bu proqramın chat bölməsinə bax, ora gəlibdir linkimiz. Tapmadın. Məlim. De. Məlim, orada sinifi seçəndən sonra submitə basırıq da, məlim. Mütləq, mütləq. Submitə basmasan cavabın bura gəlmir. Ondan sonra nəyə basırıq yəni? Heç bir şey. Yəni, ondan sonra bu ekrana baxırsan, sənin verdiyin cavab gəlir, düşür bura. Bu qədər sadə. Hə, mənim, sağ olun. Buyur. Məlim, chat bölməsinə necə girək? Chat bölməsinə telefonla necə girəsiniz, onu deyə bilməyəcəm. Aşağıda 3 nöqtə olmalıdır. Mən komputerlə qoşulmuşam. Komputerdə rahat. Gözlə, gözlə. Məlim, mən komputerlə qoşulmuşam. Tapa bilmirəm. Bax, aşağıya... Məlim. Tamam, aşağıya fikir verin uşaqlar, ekranın aşağısına. Burada adam başları da var. Yəni ki, istifadəçilər buradadır. Hə. Onun böyründə də chat var. Mesaj işarəsi. Chat. Hə, misal, mən bir dənə salam yazım, siz də aktivləşsin. Gəldi. Məlim. Əssalam, oradan tapın, işləyək. Bəli. 9-lar bir nəfərdir, 8-lər bir nəfərdir. Ən çox 7-lərimizdir. Sağ olsunlar, bizi tək qoymurlar. 6-larımız da genişlənir. Qrupu. Yirmi iki nəfər sorğuda iştirak edib, hal-hazırda. Buradakı sayı çatdakı saya bərabər olanda saxlayacağım. Çünki məntiqlə ondan çox burada adam iştirak edə bilməz. Çatdakı sayı neçədir uşaqlar? Bəli, mən 36-da bəli, sizlə 37 edir. Bəli. Bəli. 36 nəfərsiz. Mən də kodu deyərdiniz də. Kodu ekranda görə... Kodu yazırsınız. Ekranda görə bilərsən. Bax, ekranın yuxarısına bax. Lap yuxarı bax. Görünür? Mən kod mətində. Kod lazım deyilir sizə. Sizə link atmışam. Linklə qoşulanda kod lazım olmur. Hə, bəlim. Mənim 37 nəfər oldu. Burada yazdı ki, neçə şirk okuyursam, mən də yazdım 6. Şimdi nə yazmam? Submit-i bastım. Şirk up for my ultimate. Submit-i bastınız, bəli. Başqa işləm lazım deyil. Hə.
Selam. Selam. Hoş geldiniz. Ben bu sorulara sayı yazarsın. Müellim, şimdi ya da ben sonra nasıl yazmalıyız? Hiçbir şey. Sadece ben bilmek istiyorum ki burada karşı taraftakiler. Neçen ben biz ne yazıyoruz ki? Uşaklar səhv girmişsiniz. Adres zat istəmir. Mən verdiyim linkə girəndə birbaşa sorğu açılır. Yəni ona fikir verin. Çox. 31 nəfərik. Hal-hazırda bildiyim qədərlə 6 nəfərimiz qalıb. Onlar da bitirsin. Başlayaq. Çox. Belə o zaman hazırdır da. Yəni artıq sorğunu bitirirəm. Qalan var? Yoxdur. Müəllim, bir tane gəlməsin. Baxıyırıqsa o seçdikdən sonra sürmüşə basdıq. İndi nə etməliyik? Heç bir şey, sadəcə gözlə. Mən nə desəm onu elə. Yəni demədiyim şey niyə edirsən ki? Hədə su biçirəyə basdın da sən. Bir çıxıldan altını basın. Vəsəl, çağırdıq. Bəli. Bu qədər uşaqlar, 31 nəfər. Yəni çox belə azdır. Yəni baxanda ki sizin 6-lar və 7-lərdə elə cəminə qədər şagird var. Amma hər halda olanımız budur. Yəni oxumaq istəyə bilmirik. 75-də çox olmalı. Bəli, bəli. Oxuyan şagirdlərimiz, yəni ən azından elmlə maraqlanan şagirdlərimiz bu qədərdir. Qalanı liseyə niyə gəlir, mən hələ də anlaya bilmiş deyiləm. Bu ciddi bir problemdir uşaqlar. Deməli biz bunu kimyadan sual cavab qrupuna atdıq. Bu arada kimyadan sual cavab qrupunun linkini yaxşı yadıma düşdü. Digər qrupa da atıram. Siz də oradan bu qrupa qoşula bilərsiniz. Deməli, baxın sizin qrupunuza başqa bir qrupun linkini atdım, altılar. Oradan zəhmət olmasa bu qrupa da keçin. Çünki o qrup açıqdır, yaza bilirsiniz də. Amma yazmayın. Yəni ki, çalışın ki, ehtiyac olmadıqca yazmayasınız. Yaxşı mı? Hə, belə. Mən bura atdım. Deməli, hal-hazırda şəkili atıram. Ki, sizin səs verməyin nəticəsini. 8-lər, 9-lər biabırçılıqdır. Yəni, bu qədər az qoşulacağınızı təsəvvür eləmirdim. Amma mənə əsasən maraqlı olan 7-lərdir. Sonra da 6-larımız. Digərləri, yəni ki, öyrənmək istəyənlər təbii ki, xoş gəldilər. Atdım qrupunuza. Statistik olaraq vəziyyət belədir. Belə, uşaqlar, biz bu dəfə, deməli, ümumiyyətlə bir proqram haqqında qısa şəkildə məlumat verək. Siz haradasınız? Gəlin bir, sizi görün mən. Buradasınız. Müəllim. De. Mən kimyadan burada WhatsApp qrupuna daxil olaq. O bir WhatsApp qrupudur. O açıqdır. Bəli. Qrupa filtr kimi yaratdınız, müəllim? Yox, onu... Oh, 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 I'm sorry. Mistake. Başqa qrupa atmışam. Başqa qrupa atmışam uşaqlar. Bəli, bəli, düz deyirsiniz. Kimədən sual cavab qrupunu atmalıydım. Mən başqa qrupa atmışam. Bəli, so. Tak. Bu da. İndi atdım. Baxa bilərsiniz. Statistik olaraq son vəziyyət. Baxaq görə dəyişibmi, yoxsa odumu? Dəyişməyib. Elə 31 nəfərdir. Eyni şəkildə qalır. Əla. Uşaqlar, gəlin biz ümumi şəkildə bir məlumat verək. Çünki dərsimizin gedişatında belə dramatik dəyişikliklər oldu. Ən azından artıq təkcə məsələ həll eləməyəcək. Yəni, həm də nəzəri mövzuları müzakirə edəcək. Bunu bir dənə ətraflı şəkildə sizə çatdırmaq istəyirəm ki, biz konkret olaraq nə etməyə çalışırıq burada. Birincisi uşaqlar, hamınız da buradasınız, eşidək. Baxın, sonradan qoşulanlar bizim üçün biraz problem yaradırlar. Niyə? Çünki hər dəfə onlar çata girəndə biz o qapı zəngini eşitməli oluruq. Baxın, görürsünüzmü? Yəni, bu olmasın deyə çalışaq ki, saat 8:05-dən o yana qatılmayaq. Yəni, çalışaq ki, 8-8:05 arasında, yəni link o arada gəlir onsuz da, hamı qatılsın. Hətta mən bundan sonra qatılmamaları üçün o linki siləcəm. Yəni ki, artıq
bundan sonra katılmasınlar diye ben o linki buradan indirem chat'tan silirəm. Çünkü niye uşaqlar? Biz burada fikrimizi topluyoruz, bir şeyler izah etmeye çalışırıq, bir şeyler öğrenmeye çalışırıq. Neçədə nə olur? Bir nəfər qapını döyür və qapını döyəndə də nə baş verir uşaqlar? Fikrimiz neyin yirmiş? Yayınırmış. Yayınır. Bəli, yayınır. Fikrimiz yayınmasın deyə yadınıza saxlayın. Mən hər gün səhər akşam saat deməli 8-də 5 dəqiqə qalmış təxminən linki atacağım. 9-a 5 dəqiqə işləmiş linki siləcəm. Yəni bunu bilin. Əgər bu arada çatdırıb qoşula bilmədinizsə, artıq heç kim heç kimlə inciməsin. Çünki biz bir deyək də sonradan dərsə gələndə dərsə mani oluruq. Necə ki, liseydə belə bir qayda var ki, gecikmək olmaz və bu qayda burada aiddir. Çünki doğrudan da orada da gecikəndə dərsi pozursunuz, burada da gecikəndə fikrimizi yayındırırsınız. Ona görə baxın, mən bu linki delete message, delete for everyone, hamı üçün artıq sildim. Yəni, indi baxsanız belə, görə bilərsiniz ki, link orada deyil. Belə. Gözəl. Və artıq devam edirik. İndi ümid edirəm ki, artıq fikrimizi yayındıran olmayacaq. İndi sual verə bilərsiniz ki, bəs yaxşı, kimsə çıxsa, təzdən qoşulsa fikriniz yayılacaq mı? Xeyr. Bu proqram belə qurulub ki, əgər sizi bir dəfə qəbul eləmişiksə, o zaman istədiyiniz qədər çıxıb təzdən qoşula bilirsiniz. Yəni, burada bir problem yoxdur. Yəni, ona görə narahat olmayın. Seç sizi atsa və ya hansısa səbəbdən ayrılsanız dərsdən, qatılın. Yəni, onda səs gəlmir. Rahat, rahat. Mən bəs mən bəzi qoşulsa nə olacaq dərsə? Necə qoşulsa? Kodla. Kodla necə qoşula bilərlər ki? Yəni ki, mən link atmamış, onlar kodla necə qoşula bilərlər ki dərsə? O mümkün deyil axı. Mən kodu bilsələ proqramı özündən qoşulmaq olur. Olur, onu bilirəm. Sadəcə o kodu bilmirlər axı, mən silirəm da. Yəni linki siləndə kod da silmiş olur. Ya buradan içəridən kimsə olaraq kod deməsə, qoşula bilmirlər axı. Linki məlum. Yəni o düşü imkansızdır da məlum. Deməmək də imkansız kimi bir şey. Bəli, yəni ki siz deməsəz qoşulmayacaqlar, bu aydındır. Hə, uşaqlar bir dənə mövzunu toparlayaq. Hə, buyur, nəsə demək istəyirsən? Siz linki sildiniz, bəs biz set atsa bizi bəs necə qoşulacaq? Yox, onda o da qəşəng sual. Bax, o möhtəşəm sualdır. Bu sualı biz heç düşünməmişdik. Halaldı. Kimdir o sualı verən? Lale. Lale. Lale, sən afərin. Lalənin həqiqətən də başı başqa cür işləyir uşaqlar. Lale halaldı. Lale, sənə çağırır. Məlim, kim ayırdı məlim? Toplantı keçmişi gəlir məlim, oradan girmək olur. Gmailin içində də gəlir. Şeydən də gəlir. Deməli, bu link ki var ekran altında, Lale. Daha doğrusu adı da. Misal üçün WYDGKGU. Bax, onu götür. Onu götürəndən sonra təzdən qoşula bilirsən. Yəni, bu problem deyil. Oldu mənim, çox sağ ol. Hətta mən bildiyim qədərilə, əgər telefondasızsa, mitə girəndə ayrıldığınız mitinglər orada görünür. Rəsulun dediyi kimi. Hə, belə. Mənim bəs indi biz həmin kodu başqasına atanda başqası qoşula bilir bura. Sən məsul atasan ki. Bəli, bəli, qoşula bilir. Yəni, ona fikir verin, düz deyir. Qoşula bilir. Yaxşı uşaqlar, bu texniki məsələləri bitirdiksə, gəlin dərsin gedişatı ilə tanış olaq. Deməli, biz dediyimiz kimi lap başdan başladıq. Yəni, kimə nədir sualından başladıq, üzü bu tərəfə doğru gəlirik. Hər dəfə bir mövzu müzakirə edirik, yəni qısa şəkildə. Və mən çalışıram ki, hər şənbə günü və hər bazar günü burada olaq. Amma müəyyən səbəblərdən, misal üçün, bu bazar günü olmayacaq, yəni sabah olmayacaq. Amma bundan başqa, əgər bir istisna olmasa, biz hər şənbə və bazar burada olmağı planlaşdırırıq. Burada nə edəcək? İlk öncə bunu deyim. Deməli, hələ ki, bu birinci dərsdir deyə siz o qədər çox yüklənmirsiniz. Amma bundan sonraki mövzularda bir xeyli yükünüz artır. Necə olur? Mən, belə deyək, 5-ci gün ya da elə şənbə gününün özündə qrupunuza videolar və linklər atıram. Yəni ki, burada videoların linkləri YouTube-dakı videolardır. Və bir də buna paralel sizə PDF formatında tapşırıqlar da atıram. İndi hələ ki tapşırığımız yoxdur deyə onu atmadım, gördünüz. Yəni ancaq videolar atmışam. Siz həmin videolara baxırsınız, izləyirsiniz. Videolarla bağlı nəsə bir sual yaranarsa ki, bu təzə başlanğıcdır deyə yaranmayacaq. Amma bundan sonraki mərhələlərdə suallarınız olacaq. O sualları bir dəftərə qeyd edirsiniz. Bu arada videoları izləyərkən bir şeyi mütləq şəkildə qeyd edeyim sizə. Sizin ən böyük probleminiz videolara kino kimi baxmağınızdır. Bir şey başa düşək ki, onlar kino deyil. Yəni, mən bunu deməkdən artıq yoruldum. Onlar video dərsdir. Misal üçün, adicə mənim özüm hər hansı bir, belə deyək də, nəyisə öyrənmək üçün baxanda əlimdə bir vərəqim, bir də kağızım olur. Niyə? Çünki onları qeyd eləməliyəm ki, sabah mən o materiallar əsasında özümə bir konspekt tutum. Yə
Ya bir de qayıtmayım o mövzunun üstünə. Yəni bu sizə də aiddir. Ona görə də videolara baxarkən bir dənə qəşəng dəftəriniz olur. Hətta mən sizə bir dənə baxım görüm mənim bu qəşəng dəftərim burdadırsa göstərə bilərəm onu. Amma orada çox kitab var və mən onu tapa bilməyəcəm. Nəysə. Olsun, bir dənə qəşə bir yekə dəftəriniz olur. Hər videoda nə yadınızda qaldı qeyd edirsiniz və axırda da hansı suallar çıxdı bu videodan onu da qeyd edirsiniz. Bu nə işə yarayır uşaqlar? Bu o işə yarayır ki, bir müddət sonra siz təzədən hansısa bir dərsi təkrarlamaq istəyəndə, qayıtmaq istəyəndə artıq əlinizdə dəftəriniz olur. Ona görə də bunu eləyin. Yəni, biraz sizi yora bilər, amma bugün yorur, iki iş görür orada. Bak, iki dənə vacib işi var. Bir, birinci, çox vacib iş. Sizin öyrənməyinizi təmin edir. Yəni, video dərsi künə olmaqdan çıxarır, bu bir. İkinci vacib işi də olur ki, misal üçün 40 dəqiqəlik bir videodursa, siz həmin o 40 dəqiqəlik videonun konspektləşdirəndə onu təkrar eləmək sizdən 15-20 dəqiqə vaxt aparır. Yəni ki, yazdıqlarınıza baxır. Mən xoğu dəftəri yazmaq gəlinə skrinshotləmək olar? Belə deyək, əgər sən belə USB ilə belə deyək də girişim varsa başında, sən sadəcə olaraq kompüterdən bir USB hub çəkib, o videonu beyni və köçürdə də bilərsən. Yəni, bu da mümkündür. Əgər o mümkündürsə, o da mümkündür. Ona görə də eləyə bilərsən. Ki, əgər USB girişim varsa. Yoxdursa, biz insanlar kimisənsə, təbii ki, olaraq yazmalısan. Yəni, məncə fikrimi başa düşdün. Hə, yəni, sən maşınsansa, bunu elə. Yox, maşın deyilsənsə, bizim kimi öyrənirsənsə, yaz. Çünki bizim USB portumuz əlimizdədir. Yəni, biz əlimizlə yaza-yaza öyrənirik. Əlimizdən keçməyən bir şeyi öyrənə bilmirik. Yəni, bunu bil. Hə, bunu dedik. Uşaqlar, quizlərlə bağlı onu deyim ki, atacağım hər bir PDF tapşırığı üçün bir dənə də link olacaq. Həmin link universaldır. O tapşırıqlarınızın cavablarını o linkə köçürdürsünüz. Yəni, 20 dənə sual olacaq içində o tapşırıqların təxminən. Onların cavablarını ora atırsınız ki, sonra biz burada baxaq görək kim F tapşırığını yerinə yetirir və ya yetirmir. Belə. Bəs yaxşı, görüşdə nə eləyəcək? Misal üçün, burada görüşdü indi. Bura nə üçün yığışmışıq? Bura məni danışdırmaq üçün yığışmamışıq. Çünki mən onsuz da videolarda danışıram və nə qədər lazımsa aydın və səlis izah verirəm. Biz bura ona görə yığışırıq ki, sizin o videolarınıza, videolara baxıb öyrənə bilmədiyiniz və ya başa düşmədiyiniz məsələləri birbaşa mənə sual şəklində verərsiniz və biz bunları burada cavablandıraq. Ona görə də, misal üçün, indi mən sözümü bitirəndən sonra birinci sözü sizə verəcəm. Burada 40 nəfər var sizə. Siz də mədəni şəkildə əl qaldırma metodu ilə və ya bir forma da yarada bilərik, o daha gözəl olar. Mentimetrdə mənə nə sualınız var deyə bir forma yaradarıq. Oradan videolara baxıb başa düşmədiyiniz yerləri mənə sual verərsiniz. Və oradan qəşək bir müzakirə qura bilərik. Hətta gəlin, da birinci mən artıq bitirdim. Yəni ki, mənim artıq deyəcəklərim bu qədər. Gəlin, mentimetrimizi açaq. Məlim. Buyur. Ay müəllim. Buyur. Siz də dediniz ki, tapşırıqları yazırsınız dediniz, bir link gələcək sizə dediniz. Və ora tapşırıqları yazıb necə etməliyik? Yəni təzimlə deyə bilərdiniz mi? Belə deyim, hələ ki onunla bağlı sən demə bir şey. Niyə? Çünki orada iki şey olacaq. Birincisi PDF material olacaq. Bir də mən bunu yazım. Bunu düşünməmişdik bax. Mənə sualınız. Aha. Bir də bu linki atım, uşaqlar suallarını yazsınlar. Sonra mən sənin sualının üzərində biraz diskussiya aparım. Çünki onlar da bizi gözləyir. Ona görə bir-birimizin vaxtını almayaq. Bu dünyada ən dəyərli şey nədir uşaqlar? Vaxt. Vaxt. Çünki itirdiyiniz hər şeyi bir yolundan geri ala bilirsiniz. İtirəndə geri ala bilmədiyiniz tək şey vaxtınızdır. Belə, gəlin belə deyək. Məsələn, bura yazdıq ki, müəllimə nə sualınız var. İndi uşaqlar, all in one slide, one all slides, turn on meditation, turn on meditation, meditation lazım deyil. Deməli, allow audience to see each other's questions. Bir-birinizin suallarını görməyə icazə verirəm. Deyək ki, when would you see audience to ask their questions? Okay. Vəsio, buna bir problem yoxdur. Nəsə, bunu prezent etdik. Bir də bunu çəkim sizin ekranınıza. Burada prezent edeyim elə. Baxın, bunu prezent edirəm. İndi siz burada kod görəcəksiniz.
Müəllim, Mentimetre hardan girirək? Mentimetre-yə şuandan girmirsiniz uşaqlar. Mən link atıram, siz də o linkdən qoşulursunuz. Xoğum. Yəni, narahat olmayın oraya. Bu mənə lazım deyil, xarə etdim Mentimetre. Aha. Belə hazırdır. İndi bunu mən bircə dəqiqə burada bir sıxıntı yarandı. Ha, yaranmadı. Aha, burada kodu burada, linki də burada. Vəsə. Bunu attım sizin qrupunuza. Daha doğrusu çata ataq. Ən yaxşısı çatdı. Bəli, çat. Çat olmasa bizə yenilir. Bəli, çat vacibdir. Bəli. Buyurun. Qrupu işlə gəldikdə də. Yox, mən atıram, çata atıram. Mənə veriləcək suallarınızı yazın. Mən ən birinci atdığımız link nə linkidir? O şeydir, sinif sorğusuydu, o bitdi. İndi bunlara baxın. O bitdi bir artıq. Bax, mənə veriləcək suallarınızı yazın gəldi. Onu bir dənə daxil olub suallarınızı yazasınız sonra. Və mən o sualları burada görəcəm. Hətta belə eləyim, bu bir şey ekranı çəkim onu. Bircə dəqiqə yuxarıda görüm. Belə, görürük bir-birimizi. Belə, indi buyurun. Bayaq qızımızın sualı var idi. Bu necə dedin sən sualı? Bir də de. Məlim, biz dedim ki, siz dediniz axı. Ki, siz tapşırıqları yazacaqsınız. Yəni, daha doğrusu bir pdf atacaqsınız dediniz. Tapşırıqları orada öyrənəcəksiniz. O, hansı pdf-dir? Belə deyək. Necə eləyəcək? Gözəl. Deməli, hər mövzu üzrə bizim ayrı pdf-imiz var. İndi bugün mövzu kimya nədir olduğu üçün təbii ki, pdf-i yoxdur. Amma normalda hər mövzu üzrə pdf olur, pdf-in içində suallar olur. Məsəl üçün, 20 dənə sual var. Hərəsində A, B, C, D deyə testidə cavablar var. Siz bir dənə forma linki alacaqsınız. Bu forma linkində sual 1, cavab seçimləri də var. Məsəl üçün, sual 1-ə öz cavabınızı yazsınız. Siz nə cavab vermişsiniz? Məsəl üçün, A. A oldusa, A-nı yazsınız orası. Sual 2-yə B yazmışsınız, onu da yazsınız orası. Bu nə üçündür? Birincisi, mən izləyirəm, görürüm, siz işləyirsinizmi? Yəni, siz ümumiyyətlə testləri yazırsınızmı? Birinci, bunu izləyirəm. İkincisi də ki, siz özünüzü izləyirsiniz ki, görək, misal üçün, mən bugün neçə, belə deyək də, düz cavab aldım və ya neçə səhv cavab aldım. Yəni, bunları izləyirsiniz. Belə. Bir dənə mənə sual verilib burada. Başqa sual hələ ki, yox, iki dənə sual var, sorry. İki dənə sual var. Yazırsınız hələ ki. Bəli, bəli, hər şey barəsində yaza bilərsiniz uşaqlar. Hətta mən bunu bura qoyum. Va, bunu qoyaq bura. Görək, mənə nə suallar vermişsiniz. Aha, birinci sual gəlir ki, müəllim, biz təkcə cavabları qeyd edək. Bəli, təkcə cavabları uşaqlar. A, B, C, D, Y-ni qeyd edəcəksiniz. Yəni, sualın özünü qeyd etməyəcəksiniz. Narahat olmayın. Yəni, bu rahat bir şeydir. Bir dənə test işləyirsiniz. Cavablarını sadəcə olaraq dəftərdə saxlamaq yerinə bizə qeyd edirsiniz. Sonra bir dənə buna baxaq. Deməli, yuxarı çıxaq. İki, bir... Biz dərsindən başlayacaq. Öcə başlamışıq. Müəllim, mən mol hesablaman çətinlik çəkirəm. Düzələr, o problem deyil. Ona görə narahat olmayın. Nəcib metal nə deməkdir? Belə suallar yazmayın. Uşaqlar, dedim, videoda başa düşmədiniz. Hə, videonun içində var idi o. Okey, başa düşdüm. Nəcib metal nə deməkdir? Uşaqlar, deməli, nəcib metallar qızıldır, misal üçün gümüşdür, platindir. Bu cür dəyərli metalların ikinci adı həm də nəcib metallardır. Yəni, fəlsəfə daşından da sual, başa düşdüm sizi. Fəlsəfə daşını yaratmaqda onların məqsədi o idi ki, misal üçün bir dəmir parçasını və ya bir alüminium parçasını, yəni təbii alüminium yox idi o dövrdə, qızıla və ya gümüşə çevirmək. Yəni, əsas məqsəd zəngin olmaq idi. Odur. Yəni, nəcib metal sözü oradan gəlir. Gözəl. Sonra sual vermişdir, necəsiz müəllim? Sağ olun, yaxşıyam, siz də yaxşı olasınız. Deyir ki, neytron... Neytron niyə prot... Bura yox, səslə vermə, xaos olacaq, yaz ora. Deyir, linki vermişəm, yaz oradan gəlsin. Yaz, linkdən yaz gəlsin sualı. Sual vermişsən ki, neytron niyə protondan ağırdır? Bax, bunu üçün neytronun özündən soruşmaq lazımdır. Yəni, bir kimya müəllimi olaraq açığın deyim, bu sual mənim cavab verə biləcəyim, belə deyək də, sferadan xaricdədir. Çünki bunun cavabını artıq biz kvant fizikasında axtarmalıyıq ki, neytron niyə protondan ağırdır və ya proton niyə elektrondan ağırdır? Yəni, bu kütlə ilə bağlı məsələlərin
bəzən, misal üçün, hətta elmin özündə belə konkret cavabları yoxdur. Yəni, ümumiyyətlə, kütlə nədir? Yəni, hissəciklər bir-birlərini niyə cəzb eləyirlər, niyə itəliyirlər, niyə ağırlıq var, niyə çəki var? Bu məsələlər hələ doğrudan da elm adamlarının özünü düşündürən suallardandır. Yəni, bu, açıq deyim, mənim üçün çox ağır sual oldu. Çünki doğrudan da bir kimya müəlliminin cavab verə biləcəyi qədər sadə bir sual deyil bu. Hətta, misal üçün, özünüz araşdırsanız görərsiniz ki, niyə var sualı? Niyə ağırdır və ya niyə yüngüldür sualı hələ də elmin üzərində baş sındırdığı suallardan biridir. Məsələn, bugün sizə sadə gələ bilər, amma dərinliyinə gedəndə baxırsınız ki, doğrudan da sual yetərincə gəlizdir. Belə gəliz suallar çoxdur. Yəni, sizin kimi gənc mütəxəssislər onları gələcəkdə cavablandıracaqlar. Mol hesablanma çətindir. Təbii ki, mol var bizdə proqramda, onu həll edəcəyik, narahat olmayın. Nəcib metal nə deməkdir? İzah etdik bunu. KSG-də Neyse, bu sualı mən görmədim. Bu sualı mən görmədim. Keçdik. Müəllim, neçə açıq sual olacaq? bu da keçdik, bunu da görmədik. Müəllim, biz təkcə cavabları qeyd edək. Bəli, bunu dedik. Bəli, bunu bayaq cavab verdik. Müəllim, testləri qruplara atılacaq. Nə testləri? Yəni, hansı testləri? Kimdir bu sualı verən? Hansı testləri deyir? Bu sualı verən kimdir uşaqlar? Yaxşı, sahibi yoxdur, keçək sualı. Salam müəllim, müəllim, kimya fənnindən çox düsturlar var. Yox, yəni fizika qədər çox deyil uşaqlar. Bizim də az-maz düsturlarımız var, amma bizdə düstur olmadan keçinmək olur. Yəni, narahat olmayın, düstur əzbərlətdirməyəcək sizə. Mən bir düstur matematik nəyə sənsən yazacaq? Obsi testləri hamısını atınızdır bir qapını. Hə, onu deyirsən, boş dərs tapıb yazdıracam, narahat olmasın, matematiksiz qalmayasınız. Müəllim, səsiniz az gəlir, başa düşülmür. Bir dənə zəhmət olmasa səsi qaldır, ondan sonra düzələcək səsim. Sonra ya da naushnika... Müəllim, mən edim sualı sahibi. Bəli, ya da naushnika keç. Universal həlledici tapmaq, ölümsüzü iksirini kəşf etmək nə deməkdir? Hə, bunları özün düşünməlisən. Birinci düşünməlisən ki, universal həlledici nədir? İkincisi də ölümsüzü iksiri nədir? Universal həlledici odur ki, bu maddə bütün digər maddələri özündə həll edir. Buna deyirik universal həlledici. Ki, hələ elə bir həlledici yoxdur ki, hər şeyi həll edəsin. Bu yoxdur. Ölümsüzlük iksiri də odur ki, biri bunu içir və ölmür. Buna aid Indiana Jones'un filmləri də var. Yəni ki, baxmısınız, orada var idi belə bir şeylər. Sonra növbət sual vermişsiniz ki, müəllim, biz tutduğumuz dəftərə nə yazaq? Hə, tutduğunuz dəftərə nə yazasınız? Qəşək sualdır. Tutduğunuz dəftərə uşaqlar, videodan yadınızda qalanları yazın deyəcəm, amma az şey yazacaqsınız. Gəlin, belə deyək. Videonun bir slaydına baxdınız, yəni növbəti slayda keçirik, düzdür mü? Qayıdın o slayda baxın, bu slaydda siz nələri dəftərinizə qeyd edərdiniz ki, sonra o videoya baxmağa ehtiyacınız qalmazdı. Yəni, bu cür düşünün və bu cür yanaşın. Bəli, bu cür yanaşın. Bir növ o sizin qeyd dəftərinizdə, onu mən yoxlamayacağım, o sizə lazımdır. Yəni, sabah mövzunun üzərinə qayıdanda bilmək üçün. Sonra, bu da bir dənə, üzr istəyən bir dənəsi qaldı. Bayaqdan bu barədə dediniz, amma hə, o heç başa düşmədi, indi aydındır. Molu necə hesablayaq? Bunu baxacaq, mol dərsində izah edəcək onu. Müəllim, biz dərsləri ancaq onlayn keçəcək. Bəli, təbii ki, ancaq onlayn keçəcək. Müəllim, mol nədir? Danışarıq bu barədə. Müəllim, liseydə oxumayan uşaqlar qoşula bilərmi? O uşaqlar mənə şəxsi müraciət edə bilərlər, amma buradan qoşula bilməzlər. Bunu dedik. Çünki bu ancaq bizim liseyin şagirdləri üçündür. Video 2-də amalqama hazırlanması nə deməkdir? Hə, qəşəng sualdır bu da. Əla sual vermişsiniz. Bu sual verəni təbrik edirəm. Amalqama biz siz nədir uşaqlar? Bax, belə deyək, orada mikrofonu bağlayın, mani olmayın. Amalqama nə deməkdir uşaqlar? Amalqama odur ki, bir metal başqa metalda həll olur. Belə deyək də, bir-birinin içində həll olurlar və bu zaman amalqama əmələ gəlir. Misal üçün, maya halda olan civə bir çox metalları həll edir özündə və buna görə də amalqama dediyimiz o şeydən əmələ gələ bilir civə ilə. Hətta sizə bir şey deyim, bəlkə də xəbəriniz var, yəni bu əsas ekrana keçək, danışaq biraz. Misal üçün, təyyarələrə civə keçirməyə icazə vermirlər. Yəni, bir damla belə olsun, civəni təyyarəyə keçirməyə icazə yoxdur. Niyə uşaqlar? Sizcə niyə civəni təyyarəyə keçirmək olmaz? Xaos olacaq, amma məncə ağıllı cavab vermək istəyənlər buyursun. Məlim, çünki məlim civə metalı həll edirdi ya, onun hər hansı bir damcısı ona düşüb,
Orada bir de şahsı rahatsızlığa sebep olabilir. Süper. Ayla düz değerlerin gövdelerinin türü alüminyumdu. Doğru. Həmin cibə alüminyuma təsir edir. Həmin alüminyumdan nəsəl olur deyə təyyarəyə salmaq olmaz. Süper, bəli. Civə alüminyumu həll edir uşaqlar. Yəni, amalqama əmələ gətirir. Alüminyum civə amalqaması və o da təbii ki, dediyiniz kimi təyyarəni sıradan çıxardır. Afərin, yox, çox ağıllı uşaqlarsınız. Yəni, həqiqətən elmlə məşğul olan uşaqlarımız var. Afərin, açıq, bu sualın cavabını tapacağınızı düşünmürdüm. Halaldır sizə. Amalqama da buymuş, yəni metalların bir-birini həll etməsi. Və son sualımız gəlir. Son sualımız da budur ki, müəllim, bugün Avoqadro və Molu keçirik. Yox uşaqlar, bugün Avoqadro və Molu keçmirik. Qrupa baxmamısınız, bilmirsiniz, mən sizə başa düşdüm. Bugün kimya nədir mövzusunu keçmişik. Belə, super. Bu, belə sual cavab əli oldu. Məncə alqışlayaq. Gəlin bunu bir alqışlayaq, hamımız birlikdə görək. Bəyəndiniz mi bu təzə metodumuzu? Yəni, sual. Elə yox, abala, elə yox. Elə yox, elə yox. Gözlə. Bəli. Məlim, məncə bu daha yaxşıdır. Bu daha yaxşıdır. Səski olmur. Rahat yazırsınız, rahat cavab alırsınız. Mən lazım olanda, bəli, ehtiyac olanda soruşuram əlavə olaraq və çox rahat, sakit dərs keçə bilirik. Qəşəng. Bu arada ağıllı uşaqlarımız var. Çox sevindim ki, Sabah uşaqlarımız da buradadır. Bizdən bir yerdədirlər. İndi mən sizə bir dənə mentimetrdə başqa bir tapşırıq atım. Şey, başlayaq dərsin bu, necə deyirlər, hayhuylu hissələrinə. Yəni, bunu çəkim yuxarı ki, siz sualı əvvəlcədən görməyəsiniz. Çünki olur ya, birdən baxıb hilə falan işlətmək istəyərsiniz. Fizika riyaziyyat təmali liseyin şagirdlərini dərs keçmək asan deyil, yəni. Onlar oradan hətta mentimetr hesabımı dərə keçirdə bilərlər. Ramazan hələ, Ramazan hələ cəhd eləməmsən buna? Ramazan yoxdur deyəsən. Bəlim, hara atırsın? Atıram, bir dəqiqə səbirli ol, atıram. Yəni bunu açım. Yenə də bura atacam, yəni çat bölməsinə. Çatda olacaq hər şey. Mən nə var ki bu salda? Nədə nə var? Sualdadır mən, niyə də olacaq bu sual? Ooo, bilirsən, bugün nə maraqlı suallarla gəlmişəm görüşünüzə. Buyurun, sual gəldi. Və cavabı da verin, baxaq görək nə bacarırsınız. Çatdadır, baxın, çat bölməsinə. Gəlin görək beyninizdən keçənləri bura qoyaq. Belə, buranı bağlayaq, belə yığışdıq bura. Bir sözlə ifadə edirik suallar, bir sözlə yazırıq, təbiət elmi olsun, söz birləşməsini saydım. Maddələr, hər şey, videoya baxmışsınızsa tutarlı cavablar gəlməlidir. Təbiət elmi. Alimə yazdım. Məlim, mən suala girə bilmədim, ancaq e-mail adres falan istəyirdi. Yox, e-mail adres istəmir uşaqlar. Yəni, mənim açıqlamasında olacaqdır. Ama dedir, bir söz daha yazsın, ona görə yazmadım. Submit-i basandan sonra hara girək? Yox, elə submit-i basandan sonra yox. Həmişə mən çata link atıram. O link sizi hər dəfə başqa tapışıq aparır. Oradan girmişsiniz ki? Buradan girdim, mənim prosto e-mail adres falan istəyirdim. Yox, istəməməlidir. Əgər düz girmisənsə, ya da belə deyə, orada hesab açmamısansə, Mentimeter-də özünə, bu zaman birbaşa daxil olmalısın. Ya da əgər yerə daxil ola bilmirsənsə, uzun bir yolu var. Mentimeter.com-a girirsən, bu yuxarıdakı kod ki var, bu kodu orada yazırsan. Bəcə onu da göstərim. Məli, Mentimeter-ə mən girdim, mən kod yazmağı bağlayıblar, ya artıq kod yazmaq. Mı onlar yerdə? Bir dəqiqə necə bağlayıblar? Elə şey olar. Girin baxın müəllim, kod yazıb girmək olmur. Word code quiz. Baxdınız müəllim? Bəli, bəli. Təəssüf ki, bu yenilik bizi sevindirmədi. Bir dənə baxaq görək. Bəli, doğrudan da kənardan girişləri bağlayıblar.
Ancaq linklə girənlər gələ bilir. Speakers dedik. Mən girmişim. Link, ancaq linkdir. Bəli, bu yenilikdir. Bunu açığı keçən həftə belə deyildi. Keçən həftə biz işləyəndə belə deyildi. Bu yeni bir şeydir. Bəli. Belə 30 nəfər cavab verdi. Çatda nə qədər uşaqlar? Məlim. Çatda neçə nəfərik? 31. 37 nəfərim mənim. 37, hə. Onda bir 6 nəfərimiz var, vardı gözləyək. Hə, buyurun. Kim nəsə deyirsə desin. Mənim sumbiti basıb oku elədim. Sonra sync office Facebook gəldi. Boş ver. Sonra çıxdı lalə. Boş ver. Onlara fikir vermə. Çıx, düz deyir. Məlim, mən də gələ bilmirəm. Səndə problem nədir? Heç cür alınmadı məndə. Mənim suallar gəlmir. Last name falan istədi. Suallar deyir ki, bir sualdır. Məlim, uşaqların dediyi o cavab, ad yazma şeyi tapşırığı yerinə yetirəndən sonra baş verir. Yəni onlar yəqin ki, köhnə tapşırığın səhifəsində qalıblar ona görə. Təzə tapşırığın linkini vururlar. Uşaqlar, bax yenə deyirəm, çata mən hər dəfə təzə link atıram. Siz o təzə linkdən qoşulursunuz. Köhnə link getdi. Köhnə linki unudun. Bəli. Baxaq görə nə yazmışsınız? Nələr yazmışıq? Yuxarıdan aşağı baxaq. Gündəlik həyatımızda var deyir, ətrafımızdakı hər şey, maddə tərkibi, istifadə etdiyimiz hər şey, yola verən cavablarımız da var, sağ olun. Təbii elm, maddələri öyrənən elm, axır ki, gözəl, bir dənə gözəl təsbit. Bizə əhatə edən hər şey həyatımızın bir hissəsi, fizika müəllimlərinin gözündən iraq, maddələr, maddənin tərkibi, xoşuma gəldi bu iki cavab. Həyat, həkimlərin gözündən iraq, hər şey, hər kəs hər şey yazır, planet işarəsi qoyan var. Həyat yazmışsınız, kimya elmdir. Hə, biz də elə bildik ki, elm deyil də, yəni, nəsə başqa bir şeydir. Sağ olun, yada saldınız ki, kimya elmiymiş. Hər şey və hər proses, gözəl, proses deyil amma uşaqlar, bir şey unutmayın ki, kimya prosesləri öyrənmir. Yəni ki, düzdür, kimya prosesi deyə bir şey var, amma kimyanın əsas tədqiqat obyekti maddələrdir. Yəni, maddələrin başına gələn hadisələri öyrənir və buna biz hər zaman proses demirik. Bəli, buna hər zaman proses demirik. Qarşılaşdığımız hər şey deyirik. 25 yazmışıq bura. Bu nədir? Yəni, 25-i öyrənmirik uşaqlar. Yəni, bilməm niyə. Kainatın formulu, hər şey. Aləm qatız bir-birinə yenə, indi bir də oxuyaq buranı. Qarşılaşdığımız hər şey, hayatımızdakı hər şey maddənin parçalanmasını öyrənir. Kimya elmdir. Sağ olun, maddənin tərkibi. Burada başqa bir şey var. Təbiət elmi, dünya və belə. Yazmışsınız. Oxumadığım cavab qalmadı. Kainatı da oxudum. Dəyişim. Aha, tamam. Bunu da attım sizin qrupunuza. Bunları statuslarınıza qoya bilərsiniz ki, biz bugün... Məlim. Hə, de. Mənim yazımını oxumadınız. Abla, hamısını oxuya bilmirəm ki, bayaq görmədin, qarışdı. Onu görə də təzdən oxumadım. Onu görə gözləyirəm ki, hamı cavab versin. Ki, misal üçün, bir nəfər cavab verəndə buradakı arrangement yenidən qruplaşır da. Yəni, rearrangement olur burada. Ona görə gözləyirəm, hamı bitirsin, sonra oxuyayım. Yaxşı? Bəli. Gözəl. Uşaqlar, bir də, misal üçün, mən distantda təlimlər keçəndə müəllimlər adətən, yəni yekə müəllimlər, böyük müəllimlər dərs keçirdik onlara biz. Onlar dərsdən çıxan belə xırda qeydləri öz statuslarına qoyurdular. Ətrafındakı insanlarla paylaşırdılar. Misal üçün, bu sizin əl işinizdir. Bu səhifədə yazılanların hamısını kim ortaya qoydu? Siz. Sizin sayənizdə yarandı da bu səhifə belə. Məsələn, bunu paylaşa bilərsiniz. Hər şeylərə görə narahat olmayın. İndi mən sizə bir dənə də sual verəcəm uşaqlar. Qəşək cavab verdiniz bu suala. Görüm, ikinci sualını neynəyəcəksiniz? Bir dəqiqə mən yenə səhifəni sizdən gizlədim. Sualı əvvəlcədən görməyəsiniz deyə. Mənim bizim suallarla qorxuzmuyor. Oo, sağ ol. Yaxşı. Mənim sual səsli deyə bilərsiniz, çünki mən girə bilmirəm. Maalesef səsli variantımız yoxdur. Mütləq girməlisiniz Mentimetrə. Please. Aynı şey yoxdur. Mən cavabı harada verəsən, aylara? Yazacam burada. Nətə yazasın? Çata yazasın? Hə.
Beşe sen mentimetrin problemini hallelemeyi öğrenesen. Niye mentimetre gidiyorsun? Onda uzun çekecek. Hı? Uzun çekecek. Ya indi yok da. İndi yok. Mermisiz öğrenin. Mermisiz ilk liyeti atın ondan sonra dinde. Ha olar. O da güzel teşekkür. Ha böyle. Böyle. Uşaklar nöbeti sual için linkimiz chat bölmesine geldi. Lale'den cevabı şifaya alacağım. Kimse orada deyir ki, dərs eğlenceli keçir. Başa düşməlim, yani futbol mu oynuyoruz burada? Yoxsa valiboldu mu? Eğlenceli keçirmiş kimsə görə. Buyurun, Lale buyur. Sual ekranda da oxu, hazır olanda cevabını verə bilərsən. Orta əsrlərdə yaşayan əlkimyacı olsaydınız aşağıdakilərdən hansını kəşf etmək istərdiniz? Heç kim deməli fəlsəfə daşı kəşf eləmək istəmir. Maraqlıdır, o var. İki nəfər də onu istəyir. Mənim fəlsəfə daşı nədir ki, müəllim? Bayaq dedik də. Bir də üstündə fəlsəfə olan daş. Aa, sən istedadsan. Səndən yoxdur. Prosto ki, istedadsan, aşırı istedadsan da bizi keçirsən deyə sərf eləmir bizə. Nədir fəlsəfə daşı uşaqlar? Fəlsəfə daşı odur ki, misal üçün bir çəkic alırsan dükandan, 2 manat verib çəkic alırsan, gətirsən fəlsəfə daşının yanına, onu eləyirsən qızıl çəkic, sonra bir 2000-3000 manata satırsan. Nə pis fikir deyil, ha? Məlumə şu anda videoda gördüyümü işləmədim. Yəni fəlsəfə daşı lazımsız metalları, lazımsız deməkdə, yəni dəyərsiz metalları sadə qızıla çevirən daşdır. Ki bu daş yoxdur. Axtarmayın. Birdən siz də düşərsiniz ki, bəs fəlsəfə daşı zat. 35 nəfər cavab verdi bu sorğuya. Supersiz. Nə tez 35 nəfər olduq. Afərin sizə. Görürsünüz müəllim cavabları. Mən də yazdım. Ekranda görürəm cavabları. Deyirik ki, ölümsüzlük iksiri ilə aha, gözə görünməz boya önə keçdi. Ölümsüzlük iksiri ikinci yerdə durdu. Fəlsəfə daşı üçüncü yerdədir və universal həlledicini isə cəmi 3 nəfər kəşf eləmək istəyir. Yəni, o yazdığa reyting düşmədi. Neysə, belə, başqa cavab 36 olduq. Mənim, bu fəlsəfə daşın kimisə niyə də seçmiş? Heç kim pul dalınca qaçmır, bu əla bir şeydir əslində. Fəlsəfə daşı istəmirlər. Məlim, mən çoxdan məntiqsiz olduğumu fikirləşdim, məlim. Əgər görünməz olsa, heç nə görə bilməyəcəyik özümüzdə. Ölümsüzlük o Allaha teyri məxsusdur. Fəlsəfə daşında neyini də ki? Onda nəyi seçdin sən? Məlim, elə... Nəydə o? Hansını seçdin? Mən o bir şey var, deyək deyək. Həllədicin nömrə. Universal həllədici. Ha. Allah Allah. Mənim həlləməkdirsən, hər təşkil həll eləyə bilərsən, hər bir ölməkdirsə daxil olanda bir şey həll eləyə bilərsən. Ona görə. Deyir, siz deyir, hepiniz beni yanlış anladınız uşaqlar. O demək deyil. O universal həllici sizin bildiyiniz universal həllici deyil uşaqlar. Yəni o həll olma, misal üçün şəkər necə suda həll olur? Yəni, elə bir həll edicidir. Yəni, hər şeyi həll edən həll edici elə bir şeydir. Yəni, bu sizin düşündüyünüzdən deyil. Yəni, onu unudun, maalesef. Yəni, məsəl üçün, nə istəsiz edir, məli? Hər şeyi həll edir. Məlim, sualın cavabı neydi? Mən istədiyimiz hər şeyi qarşıda biliyorum. Bəli, hər şeyi qarşıda bilirik. Uşaqlar, bu sual... Məncə, ən yaxşı görünməzlik boyasıdır. Çünki testlərin cavabını asanlıqla öyrənə bilərsən. O dəqiqə lazımsız məqsədlər üçün istifadə eləməyin bir yolunu tapırsınız. Bəli. Allah olsun. Mən fürsət gözləyirik. Tapşırıq 3. Məlim. Hə, buyur. Məlim. De. Məlim, sualın cavabı nə idi ki? Uşaqlar, bu sualların cavabı yoxdur. Bilirsiniz niyə yoxdur? Bu müzakirə suallardır. Müzakirə eləmək. Bunlar şəxsi suallardır. Şəxsi suallar, yox, şəxsi deyirlər. Məlim, ben videoda gördüyümü nişanladım.
Ya yani videoda üçü de var idi. Orada görmezliği içini videoda görmüştüm. Önce ben onu hiç anladım. Demen sen videoya yarım çık bakmışsan. Bak bunu da buradan gördüm ben. Melim var idi hamsı. Hamsı var. Melim nerede görmezliktir daha yakışırdı. Muharebe. Melim görmez. Sormadan kirme. Uşaklar çata. Kapıda sormadığını nerede? Nöbeti tapşırığın linkini. Hep hindi muharebe kalalar o zaman. Nöbeti tapşırığın linkini çata attık. Sizlerde yazdı bu. Şu an nöbeti tapşırığın linkini çata attık. 5 tane cevap yazacaksınız. Sual böyle vermiş ki kimyanın hansı sahelerde tətbiq olunmasından haberiniz var. 5 cevap yazmanızı istedim. Cevablar bir sözden ibaret olsun. Yani yine de söz ve söz birleşmesi yazın ama 5 tane olacak bu defa. Yani orada 5 tane hisse görürsünüz. Onların her birine ayrı cevap yazsınız. Hamısını bir yere yığıp göndermeyin. Bu sual sizin 8 dakika cevabı bırakın. 2 dakika. Ben texniki tarafına bakayım. 8 variant düşüb orada 5 əvəzinə. 5 demem. Yok ben orada 5 tane. Ancak aslında 8 dakika cevabı olmalı değil benim onda. Ay yok. Hamısını misal için kimse yadda saxlamayıb. Bəs o yazıq ne inəsin? Yaxşı mı? Ona göre de ne var odur. Riyaziyyat çok güzel. Riyaziyyatın tətbiq olunur. Yani harada istifadə olunmasını tapırıq. Bəli, doğru. Misal üçün bu riyaziyyatı kim yazıb burada? Məlim. Buyur. Məlim, indi bu kimyanı biologiyada istifadə edirlər. Doğru. Biologiyada kimyanı çok istifadə edirlər. Ama riyaziyyatda kimyanı ne için istifadə edirlər? Bunu hələ mən çözə bilmədim. Ev. Kitabda hələ yazılmayan ola bilər. Riyaziyyatda mı? Deyirlər kimya riyaziyyatda tətbiq olunur. Hələ yazıblar. Kitabı birinci səhifəsində hələ yazıblar. O kitabın səhifəsini çəkib atarsan qrupumuza. Məlim, yəni kimyanın nədən, harada yəni tətbiq olunur, harada istifadə olunur onu yazırıq. Doğru, doğru. Kimyanın tətbiq sahəsi deyəndə kimya harada istifadə olunur onu. Mən yazdım mən. Görürəm, burada görünür hamısı. Yaza-yaza bizə görürük cavabları. Ona görə də indi oxumayacağam. Qoy heç olmasa bir 34 nəfər cavab versin ki, cavablar yenidən qruplaşmasın da, belə olanda çətin olur axı. Tapa bilmirəm mən cavabları bir də. Mərtə gəl, mənim heç bir uşaq mərtə gəl bu kodu paylaşmayıbsa, uşaqlar səni necə azalmış ola bilir? Gec cevap verirler de. Bizim gözlediğimizde bir yer cevap. Yok mümkün yok. Dəstə olan uşaqlar sayı azalıb çox olabilir məlim. Kodu paylaşmayıb aslında geç o çox aldı. Çıxıb gələnlər var. Məlim mən 2 dənə yazdım. Olsun problem yoktu. Ama biz 5 dənə çoxdur. Məlim Allah'ın sözü məlim. Buyur. Mənim coğrafyada da kimyadan istifadə edirlər. Özə çox, bəli. Coğrafyada çox. Bravo. Mənim ən çox qidada, tikintidə, sənayedə istifadə edirlər. Doğru. O bütün cavablar gəlsin, müzakirə edirik onları. Tibdə. Tibdə, bəli. Tibdə də var. Bir sualı yenidən cavab vermək olar. Yox, ona icazə qoymamışam burada. Ancaq bir dəfə cavab verə bilirsin. Çox heyif. Mən Lali istifadə edim, mən başqasından yazmaq istəyirəm. Lali, başqa telefon varsa girə bilərsən. Çox heyif, yoxdur. Yoxdur. Yani. Bundan sonra dərs başlayanda bütün mamanın, papanın, böyük qardaşın, nənənin, babanın, hamın telefonlarını yığırsınız yanınıza. Bütün nəsil. Bəli, bütün qonaq çağırırsınız, bütün telefonu. Məlim. Məlim, mən 2 dənə yazdım, mənim sonra aklıma bəzi şeyler gəldi. Tezdəndən yaza bilərəm. Maalesef, maalesef. Bax, onca deyirəm, düşünün. Elə bir şey olsaydı, mən də yazardım. Düşünün. Ay, da. Düşünün, düşünün. Mən 4 dənə yazdım. Tamam, baxaq. Nasıl yazdım? Neçə olduq, bir dənə baxaq. Yazan var hələ, o 28 nəfərik, biraz gözləyək onda. Mənim şey mi söyleyeyim, mənim bu otolar sözleri hiç uygun gelmir. Hansı otolar sözleri uygun gelmir?
Hani mesela ata üçten değil. Kine sözü bir olur. Başa düşmedim. Sen burada bu sözleri kime iteledin ki? Yani kime gönderdin bunlar? Benim atalarım kişi değil. Edebiyat dersini karıştırıp meali. sen sef derse koşulmuşsan güzel insan. Üfet müellimin dersi değil. Üfet müellimin dersi değil. Aha, bir şey yok. 30 oldu uşaqlar. Məncə baxım. Bir dənə çata baxım görüm neçən fəri. Ondan sonra baxaq. Çat deyir ki 35 nəfərik. Siz burada 31 oldunuz artıq. 4 nəfər qalıb. Hər halda biz böyüdək ekranı. Möhtəşəm. Amma o qədər şey yazmışsınız ki. İndi bunu biz nətər oxuyacaq? Gəlin bunu birinci şəkilə çevirək. Sonra oxuyaq. 32. Gözləyək. Atacağım. Onsuz da atacağım. Sadece özüm de okumak istedim. Mənim de maraqlı daxı. Görün ne yazmışsın. Hmm, 32 olduk. Aha, bitti yəqin ki. Sakitçilikdir. Kimse yazır uşaqlar bu dəqiqə? Yox. Tamam, götürdüm. Oldu, götürdük bunu. Deməli, bu da bizim nəticəmiz. Atdıq qrupa. Bu da qrup. İndi gəlin oxuyaq. Deməli, bunu birdən download edək. Birdən qoy, yüklənsin. Download. Açaq. Açdıq. Deməli, neler yazmışsınız? Yaxınlaşırıq bura. Deyir ki, müəllim, cavab tapa bilmədim. Deməli, sən nə videoya baxmışsan, nə kitab oxumuşsan. Təşəkkür edirəm, etiraf elədiyin üçün, amma kimdir bilmirəm. Dərmanların hazırlanmasında, laboratoriya, müharibələrdə, qida mühəndisliyi, maddələrin parçalanmasında, kimya laboratoriyasında, kimya mühəndisliyi, laboratoriya mühəndisliyi, təhsil, metallurgiya, kimya laboratoriyası, metallurgiya, sənaye, bu qırağı oxuyaq gedək. Anatomiya, biologiya, coğrafiya, bir dəqiqə mən oxuyum. Müəssisə, atom parçalanma sənayesi, maalesef bu yanlışdır, bunu düşünməyin. Kimyanın işi deyil o. Sənaye, elektronika, tikinti, nə yazmışsınız? Coğrafiya, tikinti, fizika, kainat, sənaye, nə yazmışsınız burada? Yemək üçün. Aa, siz yemək fikirləşin, neyə? Eksperimentlər üçün, kompüter texnologiyası, həyatımızın inkişafı, həyat bilgisi. Nə əlaqə yani, həyat bilgisi ilə nə əlaqə? Ev, biologiya, fizika, Məli. Kimya mühəndisliyi, fizika, yaşam üçün, yeni kəşflər, biokimya, insanların inkişafı, ekologiya, kulina. Kulinariya sözünü bilirsənsə sənə halaldır. Astronomiya, qida, Stiam. Aa, bu qəşəngdir. Stiam. Fizika, yaşam üçün, kənd, təsərrüfatı, psixologiya, metallurgiya, təhsil. Kimyanın tətbiq sahələrindən biri də təhsiliymiş uşaqlar. Amma bu yeni bir şeydir. Onu kəşf eləyən, deməli, burada başqa bir kəşf var idi. Onu kəşf eləyən nəyin adamdır? Anı o bizim? Bayaq burada var idi. Neysə. Tak, gözəl. Möhtəşəm cavablarınız üçün təşəkkür edirik. Bu da əlaqə. Mən yazdım. Mənim astronomiya nə əlaqəyə? Mənə deyim, yazıblar astronomiya. Bəli, bax o nə əlaqəni siz sonra o müəlliflə dərsə gedəndə müzakirə eləyərsiniz. Bəli, bəs bu roketi benzinin nə müzakirə? Düzdür. Bax, gördünüz cavab yerində gəlir. Halaldır. Aferin sizə uşaq. Mənim yazdım. Mənim klinoriya nə Vay, yeməklər... Məlim, qıda var istiyorlar, məlim. O da yeməkdir, siz dediniz ki, yemək nə alaq? Aha, kiminsə deyəsən, valideynlərindən biri Agatada işləyir. Kim idi onu deyən? Agatada mı işləyir? Müzəffər Alıbaşov. Kimdir? Agatada işləyən kimdir? Məlim, Hesper. Agata bilirsiniz, Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi. Agata, kısaca. Yəsən orada işləyərimiz... Mən gəlmişdə, məli, yemək uyğun gəlirdi onda. Gəlir təbii ki.
Yani sadece yemeği, ben orada yemeği sözüne iliştim ki yemek yazmamıştınız. Yemeği yazmıştınız. Ben yazdım. Ben ortografik Bir tane de Azerbaycan dilindeydi. Mənim yenə də bunu eləyirik. Hə, bir dənə soru atırım. Bəli, bir dənə soru atıram uşaqlar. Bir dəqiqə. Müəllim, mən asanla deyəsən çatmır. Müəlliməm yazımı. Müəllim. De. Maddələrin parçalanmasında istifadə oluna bilər kimya. Bəli. Bəli, mənim orada. Türkçülüyündə. Doğru. Mənim adına sualı. Atıram, sadəcə ekranda yüklənir. Onu gözləyirəm. Mən də onu gözləyirəm. Siz də məni gözləyirsiniz. Aha, amma bu suala uşaqlar bu suala artıq biraz düşünərək cavab verin. Çünki bu son sualdır. Bundan sonra bir də dərsi qiymətləndirib çıxırıq. Yəni bu suallar nə idi? Nələr nə idi? Mən dediniz ki bu sual ciddi sual. Dedim bu sual ciddi sualdı o. Sual gelmiyor böyle mənim. Gelir bir dakika. Sual. Attık. Sualımız gruptadır. Düşünün. Düşünün. İkinci defa yazmaya ihtiyacı olmasın. Düşünün ve cevap verin. Açık cevaptı. Uzun cevap yazarsınız. On il sonranızı düşünün, beş ya da 20 il sonranızı ve bir dənə şey cevap yazın bu suala. Hə, indi buyurun, onlar cevap yazına kadar kiminsə müzakirə olunası nəsə varsa deyə bilər indi. Məlimi attım. Aferin. Yazın görək. Axı həftədə bir dəfə ilə kimya bizim nəyimizə lazımdır? Yazın görək. Bu arada bura qoşulan uşaqlar üçün kimya həftədə 3 saata çıxıb ha. Xəbəriniz olsun. Mənim necə? Kim bura qoşulubsa, onun üçün artıq kimya həftədə 3 saat keçirir. Müəllim, mən yazdım. Mənim çox fikirləşdim bu sualın üstündə. Yaxşı cavab. Dedim da, dedim ağır sualdı. Mən beynim error verdi, axı bir tərəm yazdım. 14 nəfər, 15 nəfər cavab verir. Müəllim, mən çıxıqlar, mən deyil də, o birisi gün hansı gündür? Bazar günü. Kim bir ders keçirəcək deyə yəqin hazırdır. Bazar günü, amma sabah yox. Çünki sabah mənim başqa bir işim var. Bu olimpiyada qrupu uşaqları ilə bizim bir online görüşümüz olmalıdır. Ona görə də sabah yox. Sabah müəllim? Sabah yox. Mənim onda 2 saat olur axı. Mənim digər gün hazırdır. Şənbə və bazardır da. Axşamlar 1 saat yığışırıq. Bizim müəllim siz dediniz axı 3 gün ders keçirəcək. Bəs biri 6-cı gün, 7-ci gün. Bəs beş dərs var da. Bir şənbə bazar, bir də məktəbdə də. Məktəbdə də və məntiqiniz olsun da, məktəbdəki dərs deyil. Həndə mən məktəbdə. Yaxşı. Müəllim məktəbdə neçənci gün olacaq ki? Altılar məktəbdə keçmə axı dərsi. Bəli, bu mesajda Kamran müəllimə ötürdük ki, liseydəki dərsi dərs saymır uşaqlar. Bu da buradan getdi ora, İsmarıç. Yox, mənim dərsdə. 6-cı siniflər mənim keçmir axı. Niyə keçmir? 6-cı siniflər mənim burada. Bir dəfə səndən alabalım uşaqlara sormaq. Təbii ki, hə, onun görü narahat olmayın. Çünki onların dərsdəki proqramları tamam başqadır. Yəni, onlar bunun davamını keçmirlər ki. Bunlar həmişə onlayn da olur. Orada olan mövzuları başqadır. Mənim cavablarım səhvdə. Azdır, uşaqlar. 28 nəfərdir. Çox gözəl cavablar var. Yaxşı, oxuyaq bir tərəf. Müəllim, olimpiyada qrupundan dərsi nə vaxt olacaq?
Olimpiyada grubunun dersi hələ ki bunun içindədir Nübar. Yəni ki, onu hələ ayırmamışam. Birazdan ayıracağım. Bu layihə falan bitsin. Siz burayla devam edin, sonra ayrılacaqsınız. Mənim yaxşı fikirlər geldi, ona göre yazdım. Baxaq Bence görək ablara ne üniversite olsun. yazmışsınız, ne yazmışsınız. Sizce biz kimyanı niye öğrenmeliyiz demişik. Vəli müəllimdən 5 almaq üçün. Bundan sonra sen o 5'i çətin alarsan bu cavabı yazdığın üçün. Niye? Bilirəm o cavabı kim yazıb. Getdik. Lale. Hayatını Lale. qurmaq üçün. Aha. Bəli, Rüstov. Bu mənim əsərimdir. Hayatımızı qurmaq Bu üçün. mənim əsərimdir, Bəli, bu mənim əsərimdir. Mən başa düşmədim. Kimyanı öyrəndikdən sonra necə həyat qurasan sanki? Mənim böyüyəndə həkim olsun, mən bu ən çox kimyada istifadə olunur axı. Ha, o cür yanaşmışsan. Tamam. Aa, biyoloji istifadə olunur. Nə kimya? Dünyanın gələcəyi üçün, həyatın olması üçün. Bu cavab kimindir? Kimya səhət mənim. Onda ben kimya bilmeyenlerle yaşamıyorlar da. Neyin ya indi biz yaşamayaq. Sonra. Güzel. Bu cevap kimin idi bilmedim ama güzel cevaptı. Hoşuma geldi. Bize lazım olduğu ve necə? Mühteşem bir elm olduğu için. Tamam. Geçen. Kimya dünyamızı asanlaştırır. Yeni insanları yeni keşifler yapar. Yeni insanları yeni keşiflere aparır. Maraqlı cevaptı. Həkim olmaq istəyənlər üçün kimya vacib fənlərdən biridir. Bəli. Sonra özünüzü və dövlətimizə lazımdır. Bəli, təbii ki. Bəli, dövlətimizə lazımdır deyə həftədə 1 saat keçiririk. Lazım olmasaydı. Mənim 2 saat, müəllim. Təəssüf ki, 1 saat. Neçən sinifsiz ki, siz? Niyə mən? Neçən sinif? Mənim 6. Yox. Mənim 6 gündə yenə. Kimya 6, 1 saat duş alır 7'de. Maddenin kimyevi değişmesini bilmek için. Benim 6'da kimya seçilmiş ki. Yoktu seçilmiş. Yok ama bizim seçtiğimiz başka bir de kimya değil. Doğru. Meşgeledim. Maddenin kimyevi değişmesini bilmek için. Bunu da okuduk. Bu da maraqlı cevaptı. Geçen elmi cevaplardan biri budur. Hoşuma geldi. Etraf mühitim. Bak süper cevaptı bu. Bunu da beğendim. Etraf Malum ben mühitim için. Geçen. Deyir ki, gündəlik yediyimiz qidaların tərkibini bilməliyik bunun üçün. Super. Bu da xoşdur. Kimya bizim həyatımızdır. Kimya olmasa, bəlkə də bizim həyatımızda gündəlik istifadə etdiyimiz heç bir şey mövcud ola bilməz. Bu da möhtəşəm bir cavabdır. Kimdəndirsə, halaldır. Çünki həyatın bir parçasıdır. Tamam, genel bir cavab. Dünya görüşümüzü artırmak ve insanlığımızı tekmilleştirmek için felsefe okuyabilirsiniz. Kimyaya ihtiyacı yoktu. Müəllim, bir söz yapabilirim. Dedi. Müəllim, o sualı mütləq müəllim internetdən cavablandırıblar. Çünki müəllim 13 yaşlı uşaq cavabını oxşamır. O niye olur? Arada olur. Bence valideyn deyib. Yeni maddeleri keşf edip xəstəliklərdə vesaire de her şeylerde bize kömək etsin diye. Ha, bu da geçek cevaptı. Hoş cevaptı. Sağlam hayat için. Bəli. Deməli, sağlam hayat dersleriyle Ziya müəllim məşğul olur. İdman dersleri. Eğer istəsəniz katılabilirsiniz. Ama kimyada sağlam hayat yoktur uşaqlar. Yani misal üçün kimyatçıların çoxu sağlam hayattan uzaqdırlar. Mən rəhmətli olsun. Bəli. Yaşadıqca. Yuxulu yuxulu fikirləşiblər. Elə bir bəzi cavablar. Çünki kimya bizə gündəlik həyatımızda lazım olur. Təbii ki, hər şey lazım olur bizə. Gələcəkdə yeni lazımlı maddələr kəşf etmək üçün. Maraqlı cavabdır, xoş cavabdır. İnsanlıq üçün, bəşəriyyət üçün, xalqımız üçün, bəli, məktəbimiz üçün, liseyimiz üçün və vəsairə. Təşəkkürlər. Sonra. Müəllim, mən bir də ağlıma fikir gəldi deyə bilərəm. Yox, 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 qurtardı fikir buradadır. Başqa fikir lazım. Tamamən başa da olsun deyə. Müəllim, bəlkə uşağın maraqlı cavabı var. Gözəl insanlar, zapis olunur bu dərs və birazdan YouTube-a qoyacağam. Ona görə nə dediyinizə fikir verin. Ətraf mühitdə baş verən prosesləri qidamızın hansı maddələrdən ibarət olduğunu bilmək üçün. Gözəl. Deyir ki, müxtəlif sahələrdə və ya kəşflərdə istifadə etmək üçün yemək bişirmək də ola bilər. Maraqlı cavab, qəşəng.
İnsanların yaşayışını asanlaştırmak için, çevirmeler yaparmak için, güzel. İnsanların hayatının keyfiyyatını yaxşılaştırmak için, instituta kabul olmak için, KSK'dan 5 almak için, həkim olmak için. Niye müəllim? Söz demek istəyirəm. Dedi. Buyur. Müəllim, 5-ci qrupayım, salam verənə müəllim. Kimya lazım olmuraq. Ya indi bu başka grupa verir de imtihanı, ona göre buna lazımdır. Neyi niyək ki? Maraqlı olduğuna göre... Tamam. Maraqlı olduğuna göre öyrənmək istəyirəm. Bu da xoş cavabdır. Yeni dünyanı kəşf etmək üçün. Amerika. Amerikanı kəşf ediblər, gözəl insan. Siz gecikmisiniz. Sonra hansı peşəni seçsək, nə olmaq olar? Necə? Hansı peşəni seçsək, nə oluruq, olaq? Kimya ilə rastlaşırıq deyə. Gözəl. Bu cavabı da sevdim. Sonra həyatımızı asanlaşdırmaq üçün. Tekrardır mı bunlar yoxsa? Çünki həkim olmaq istəyirəm. Aha. Burada. Həyatımızı təhlükələrdən qorumaq üçün. Kimya laboratoriyada tanış olduğumuz təhlükəli kimya maddələri özümüzü ölümdən qorumaq üçün. Ən əsası da summativlərdən 100 bal alıb indi ildə əlaçı olmaq üçün. Bəli. Gözəl məqsədləriniz var. İlk növbədə sizin çətin testlərinizdən 5 almaq üçün və gələcəkdə də əgər iş tapa bilməsək, müəllimlik etmək üçün lazım olacaq. İş tapa bilməsək, yəni, təşəkkür edirəm səmimi etrafa görə. Deyir ki, məsələn, böyüyəndə VAZ 2107-mizdə 7-miz olanda rezin borular əriyə bilər. Ona görə də hansı bir yerin... Nə? Bir dəqiqə. Bu cavabı bir də oxuyum. Deyir, məsələn, deyir, böyüyəndə faz 2107-miz olanda rezin borular əriyə bilər. Ona görə hər hansı bir yerin qızdırdığının... Allah Allah. Acözən insan kimyadır. Motor sökmə ixtisası deyil. Nəysə, siz yanlış anlamsınız məni. Kimdir bilmirəm. Gələcəkdə binalar inşa etmək, fərqli qoxuya gözəl ətirlər hazırlamaq, saç boyaları, su keçirməyən parçalar, bəli, bu qəşəng cavablardan biridir. Və hər hansı nəqliyyat növlərinin detallarını düzgün yığmaq, yox, axırıncını saymasaq, genel olaraq gözəl bir cavabıydı. Super. Və indi mən bu cavabların hamısını görüm, eyni vaxtda ekrana çıxara biləcəmmi ki, qrupa atmaq üçün... Bizi deyik uşaqlar, deməli. Mən indi bunları YouTube'da paylaşacaqsınız siz. Onsuz da bu dərs artıq zəbs olunub, yəni ki, götürülüb. Bunu qoyacağım YouTube'a. Məlim, kəsib qoyacaqsınız, yoxsa bütün? Bütöv. Mənim onu kəsməyə vaxtım yoxdur, çünki bir saat nə qədərdi? Mən bir saatlik video insanlar baxmayacaq. Mən baxmaqlar lazım. Hə, məlimdən də olmayacaqdır. Mən baxmaqlar lazım. Məlim, kimi yazdıq? Məlim, mən də bəzi yollar artıq əkli danışıb, məlim. Onlar da çıxacaq. Bəli, olsun. Gələn dəfə danışmazlar. Sıxıntı yox. Məlim, siz 6-cı tapşırıqda kim öyrənmək istəyirsə baxacaq da. Doğru. Kim öyrənmək istəyirsə oturub baxacaq. Gözəl, bu sizin cavablarınızdır. Bir dəqiqə, üzr istəyirəm. Bu sizin cavablarınızdır. Bunlardan elə hissəsini qoyaq ki. Belə... Siz quba fritil kimiyə heç nə atmadınız axı. Atıram. Ümumən dərs boyu heç nə atmamısınız. Bir dəqiqə atıram. Aha. Şu, götür. Məlim. Ay məlim. Atın indi. Baxa bilərsiniz. Və salam uşaqlar. De. Məlim. Səni eşidirəm. De, eşidirəm səni. De. Deyirəm ki, müəllim, bundan əvvəlki sualda kimi hansı sahələri öyrənir demişdir. Həmin o cavaba, maddələrin parçalanması və maddələrin elektrik keçiriciliyi daxildirmi? Qəşəng sual versən. Yəni, mən orada elm sahələrini sual vermişdim. Əgər o iş hansı elm sahəsində görülürsə, onun adını yaza bilərdin. Amma genel olaraq yox. So, bitdi və dərsi qiymətləndiririk, bununla da bitiririk. Bir dənə dərsi qiymətləndirmə açaq burada. Deməli, dərsi... 5 olduq da yox.
Qiymətləndirmə. Yo, biz başqa cür qiymətləndiririk. Yeni gələnlər bilmir. İki sənfə dərsdə olanlar bilirlər artıq. Deməli, dərsi qiymətləndirmə açılır. Hansı kriteriyaları qoyaq uşaqlar? İndi sizdən bir yerdə qoyaq kriteriyalarımızı. Yadınızdadır mı? Keçən fərin necə eləmişdik? Həvəsləndirici. Bəli. Məlumat nə Aydınlık faaliyetli. Bir dənə deməli başlayaq. Deməli, yazaq ki, dərsimizi qiymətləndirin. Neyin? Qiymətləndirin. Belə. İki nöqtə. Müəllim Yazaq elmilik. Elmilik. Sonra yazaq ki, cəlb edicilik. Cəlb edicilik. Sonra nə yazaq uşaqlar? Fəallıq. Marifləndiricilik. Aydınlık. Aydınlık, bəli. Mən marifləndiricilik də olar ki. Elmilik yazmışıq. Yəni, öyrədicilik yaza bilərik aslında. Marifləndiricilik yox. Öyrədicilik. Başqa var mı təklifiniz? Həvəsləndirici. Həvəsləndirici, bəli. Həvəsləndirici. Sonra? Başqa yoxdur ki. Bu qədər. Hörümçək toru rejiminə keçirdək. Yazaq ki, yüksək. Yüksək. Burada yazaq ki, yox, sorry. Buraya yüksək yazmayaq. Buraya yazaq aşağı. Tərsinə daxı. Buraya yazaq nə? Yüksək. Vəsə, belə. Başqa kriteri əlavə eləmək istəmirsinizsə paylaşım. İstəyirsinizsə buyurun. Mənim bir iki dənə qoyaq da bəlkə xoşu gəlməyən uşaqlar oldu. Yox, indi bunlara xoşu gəlməyən uşaqlar. Mənim qavrama. Xoşu gəlməyən uşaqlar bunlara az bal verirlər də. Yəni bu prinsip odur, belə qurulub. Hə, mənim qavrama. Mənim gülməli. Gülməli. O dedik. Bəli. Bunu bağlamda da görmürəm mən. Attım. Mənim qavrama. Bir şey atmışam benim linkini. Sen geçti. Yani defa diğerisi olar. Attım linki buyurun. Geldi mi? Geldi diyorsun. Buyurun. Bakalım şöyle bu dersi siz nece kıymetlendireceksiniz. Bakalım. Hamısına 5 vermiş. Sağ olayım. Müəllim dərs çox da yaxşı keçdi deyə hamısına 5 verdim. Gördüm, gördüm. İstəyirdim onu. Hələ ki, heç birindən aşağı bal almamışıq. Aha, birindən aldıq. Fəallıqda artıq bizim palazımızı çəkdilər qırağa. Fəal olmayıb fikrincə. Azaltdılar. Cəlb edicilik azaldı, elmilik azaldı. Elmilik niyə azaldı? Haqlıdır, çünki bugünkü dərsimizdə elmilik biraz az idi. Kimya nədir bölməsidir deyə biraz daha diskusiya çox oldu, razıyam. Mənim obisinə baxanda, obisinə 50 deyil, 4 olur o. Bəli, bədən mə cılma, 5-də aşağı yazdı. Sonra? Bəli. Hə. Ana. Mənim qiymətləndirəndən sonra çıxmaq olar. Sabit vurmusansa, hə. Sabiti vurmusan. Hə. Gökün ofqanı vurmuşsansa. Bəli, mən də çıxa bilərəm. Hə, zəngdən çıxırsınız. O sıxıntı deyil, təbii ki. Yəni, burada qiymətləndirənlərin sayını da axırda qrupa atacağım, qutardı. Onda belə uşaqlar, yekunlaşdırırıq. 1 saat demişdik, 1 saat 15 dəqiqə oldu. Gələn dəfə bir dənə xüsusi olaraq qeyd edeyim, gecikməyin. Yenə deyirəm, 5 dəqiqədən 5 dəqiqəyə qədərdir. Bu arada qoşulun, sabah dərs yoxdur. Çünki sabah başqa işlərim var. Hələlik, gecəniz xeyirə. Sağ ol, müəllim. Çox sağ ol, müəllim. Sağ olun. Sağ olun, müəllim. Hələlik, sağ olun. Sağ olun, müəllim. Sağ olun. Sən müəllim. Hələlik, müəllim. Sağ olun, gecəniz xeyirə. Sağ olun. Goodbye. Goodbye. Goodbye, teacher. Goodbye, see you. Sağ olun müəllim. Sağ olun. Bunu da atıram qrupunuza baxarsınız. Sağ olun müəllim. Sağ olun. Yaxşı müəllim. Sağ olun.